Bayram dolu yayımımızda bayağı da qeyd elədi ki, Ağstafada olasan, bax bu bölgədə olasan, saz söz eşitməyəsən olmaz. İlqar Qələmçəlini tanıyan var mı burada? Bir alqışlarınız da onun üçün gəlsin. İlqar, xoş gəlib. İlqar, buyur, söz səndə əzizim. Sazlı sözlü dostumuz, xoş gəlib. Buyur. Thank you.
Teşekkürler. İlgar çok sağ ol.